qardaş, xoş gördük səni Xocalıda. Nə işləyirsən burada? Burada təmizçi çilingər işləyirəm, su idarəsində. Su idarəsində, eləmi? Xocalı su kanal idarəsində. Laf yaxşı. Mən biləm sənin gözəl şeirlərin var. O vaxt Xocalın səsi qəzetində də vermişdim şeirlərini. Bir dənəsini söyləyə bilərsən burada? Elə bu günlərə şükür eləyirəm ki, Qarabağa qayıtmışıq. Çox şükür. Şükür olsun yaradana, qayıtmışıq Qarabağa. İsti ana qucağına, qayıtmışıq Qarabağa. Füzuliyə, Cəbrayla, Qubatlıyə, Zəngilana, ata-baba ocağına, qayıtmışıq Qarabağa. Ağdama, ruhlar şəhərinə, Ağdəriyə, Xan kəndinə, qaşqınların öz kəndinə, qayıtmışıq Qarabağa. Şuşanın cıdır düzünə, Laçınımın dəhlizinə, Murov dağın zirvəsinə, qayıtmışıq Qarabağa. Xocalının ah səsinə, Xocabəndin naləsinə, Əskəranın gülüşəsinə, qayıtmışıq Qarabağa. Kəlbəcərin hər bir yanı, bu dünyada varmı tayı, sərbətinin yoxdur sayı, qayıtmışıq Qarabağa. Nəcəf demə göyçəmizə, göyçədəki gölümüzə, biz hələlik Zəngəzura, qayıtmışıq Qarabağa. İnşallah göyçəyə Zəngəzura da qayıtmışıq. İnşallah, inşallah. Nəcəf Edilxanov, bəli. Hara sakinisən sən qardaş? Qərbi Azərbaycanlıyam, hal-hazırda Aşağı Azı Kəlb qəsəbəsində yaşayıram. İnşallah, inşallah Qərbi Azərbaycanımızı da, dədə-baba torpaqlarımızı da işğaldan azad eləyərik. Sənin arzuların da inşallah yerinə yetər. Çox sağ ol, qardaş, çox sağ ol. Yorulmayasan, işlərində uğurlar.